min bərəkət halal nemət. Megastor mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı başladı. Gəl, burada dayan qapını bax. Gəl, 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 gəl. Ehtiyatda, ehtiyatda, ehtiyatda. Ay, Talih. Gəl, Talih, gözdə heç nə görmürəm, mən Talih. Eşirsən, mən bir, iki, üç dənə gözlərini açarsan, ipini açacağım mən. Çox sevinəcək, sən ürəyin gedəcək, valeriyan keçimi gətirmişəm üstümdədir. Talih, çox həyəcanlıyam, görürsən sən mənə almışsan. Hazırsan? Hə. Bir, iki, üç. Ya ben bir dakika, bu kadar sevinme, 50% indir sevincimi. Şey, ben maşını böyle almışam da, ben evin kişisiyim, ben de adaletli olmalıyım da, ona göre de ben böyle fikirleştim ki, 50% senin de, 50% Mətişindir. Yani 1-3-5 sen süreceksen bu maşını, 2-4-6 Mətiş sürecek, iki kadın sürdüğü maşını mütlak her pazar günü servise gitmelidir. Hayır Talih, ben razı değilim. Ya bu maşın tek benim olacak, ya da kardeşim, ben yığıram çabadanlarımı, beşlerimi gidip otururum anamın evinde, vsü. Kardeş? He. Ne tez kardeş oldu? Bir maşını sürücü kardeş. Budur. Yaxşı, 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 işte sen. Mən maşını sənə verirəm. Ama Mətiş bilməsin ki, mən bu maşını sənə almışam. Bilsə bu ürək darmanında mənə xeyir olmayacaq. Gizlədərik, tərpələsə bir şey. Gizlədək, yarda gizlədək. Çak, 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 çak. Açar onu. Açar şunu, nədi? Talih qazandın, gəl. Mən özüm qazanıb almışam. Yaşayırıq gezdə qayın Kimsə bizdə ola bilməz bir zərrə arxayın Bu nə işdi necə gezdə qayınıq biz Özümüzdə bilmirik bunu Hər gün evdə dedikodu dava dalaş İki gözəl arasında talih qalıb çaş baş Heç birini seçə bilmir ağarır baş Nə olacaq bunların sonu? Gezdə, gəl özünlə Bil ki belə olmaz axı sən uşaq deyilsən Sənə, Leylə Zeydə Fikirlərin dağına Həyat bir əmanət Qədrini bil həyatın sola peşiman olmayasan Yolu birini seç Bir də fırsat Düşməz ələ Olmaz belə Axı biz yeznə qayınıq Nətərd, xoşda yaldı deyil ya. Talih, çox qəşəndiyi. Talih, qəşəndiyi qəşən olmağına. Ay, bıraq ki, zənib. Prosta mənə bir şey maraqlı deyil. Bu, sən bu maşının hansı bunu almışsan, necə almışsan? Ha, mən almamışam. Mamam alıb mənə verib də. Yəni, mən də özümə götürmədim. Dedim ki, həyat yoldaşlarıma verirəm. Aralarında elə bir gündən bir sürsünlər. Belə bir qərar verdim. Sonra sən dedin ki, mən o qərarla razı deyiləm, maşın mənim olsun dedin. Onun yerində mən o qərara yaldım ki, maşın sənin olsun. Deyirsən, bu maşını bəsti xala alıb. Hə. Talih, yaxşı, bəsti xala alıb razılaşdım. Amma bu maşının 150-200 min qiyməti. Hə. Bəsti xalanın 150-200 mini hardandır? Ay, yox, sən elə şişirdin bu 200 min, nə böyük buldu ki? Mənim anam yığımcıl qadındır. Qəpik, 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 aylarla, illərlə qəpik 200 min, onu da əsrlərlə yığıb. Və bu maşını... Qəpik. Yox, bu qəpik söhbət. Dayan, hə? Mamam, onun qəpikinə 200 min nətər yığdı bu. Boşa düşmə, mamam! Bu, hardandır bu maşın? Ay, mama! Əşi, mənə nəyi bunu bəsti xala hansı pulla alıb? Əsas o da bu maşın mənimdə yox çıxanmadım. Qoy, selfie çəkim, İnstagramda paylaşım, portlasınlar. Maşının yanındadır, Spartak. Maşına görə çox sağ ol. Oğlum Talih maşına görə bilirsən nə qədər sevindi.
Yo, nə danışırsan? Talihə, onun əsl atası sən olduğunu hələ yo, deyə bilmərəm. Tələsmə, Spartak. Tələsmə də. Qoy mən Talih ilə danışım, onu yumuşaldım. Sonra bir yerdə etiraf eləyərik. Nədir nə, əzizim, sonra danışarıq. Talih gəldi, ona çay verim. Düzünü de, Nayanam. O maşını hardan alıbsa, düzünü de lan. Maşını... Nuş olsun, nuş olsun, yeymiş canlıqla əla datdır. Bəh, bunlara bax. Əyləşin, gəlirəm indi. Ceyran xala, hə? Bu tarkamanı nəmin asubətinə qoymuşsun, nə yaxşı? Aa, xəbərin yoxdur. UNESCO kamançanı bizim milli alət kimi tanıdı. Mən də bura dizmişəm ki, gələn turistlərin də bu haqda məlumatı olsun da. Niyə ağlayırsan? Niyə ağlayırsan? Pıs, sən də anıma düşürsün. Bu yuxuma girir, bunu tərif elədə. Ceyran baba, bu nədir? Restorana təzə əlavə artisan taxtarısını. Bəli, siz elə 12-sində pulu mənə verin. Görün, mən ikisini də əvəzinə nətər həvəsən işləyirəm. Ax, sən heç öz yerini işləyə bilmirsən. Başqasının yerini işləyəsən. İşçini bax, sənin yerinə götürəm. Başa düşdür, əlbəl də rədd elə də, belə də. Öldü nə onun şəkilini görməkdən mən. Bilirsən nə var? Gəl, əmək kitabcanı verirəm. İstəyirsən müştəri kimi otur burada, istəmirsən də nərgiz. Qapını çöldən bağla. Heylə oldu mu, Ceyran xanım? Heylə oldu, bəs də zırıldadın da, bəs də ağladın da. Saçdadı rəqəm. Baxmıram mən ona, baxmıram. Bu maşın 10 min deyil, 15 min deyil, 150-200 min qiymətində bir maşındır. Haradan sən də bu 200 min deyil? Ay, mən başına dönüm, o pulu yığmışdım, kəfən pulu özümə. Dedim birdən onlardana ölərəm, eləyərəm, sənin əlində pulun olsun ki, başını itirməyəsən, ya sızadı yola verəsən, əməlli başlı. Amma önlər mən getdim həkimə, qəşək belə çəkap elətdirdim. Həkim manə desə yaxşıdır, dedi sənin heç nəyin yoxdur. Hələ zarafasa salıb bana dedi ki, bu saat sənin başını bəziyib, ərə vermək olar. Ay ana, ay ana, zarafasa salıb sözünü deyirsən, belə şey yoxdur. O təman bağlamaya arı sual verirəm. Sən bu 200 min yasa pulu yığmışsan, ha? Kəfən pulu, nəvrim yasa pulu. Sən planın nədir ki, sənin yasını Türkiyədə Mərdan Palazda eləyəcəkdir, ay ana. Biz o işindən qırılırız, sən burada kəfənə çünki 200 min pul görürsün, bir üçün yoxdur ona qadana, biraz evlat canına ol. Bu maşını görəsən kim belə hədiyə kimi bəziyib? Yoxsa... Talih mənə demişdi ki, biraz gec gəl, yəqin mənə sürpriz eləyib. Ay, nə yaxşı! Talih mənə maşını alıb! Deyilə bilsə, əsəbindən depresiya düşəcək, yiyəcək, kökələcək. Ay, Talih! Talih! Ay, oğul! Nə? Sən məni məcbur eləyirsən ki, mən açım sirrimi danışım. Hər şey bilməliyəm, hər şey bilməliyəm, danışmazsan, buyur. Yəni, bilməlisən. Yaxşı, qoy danışım. Danış. Deməli, o vaxtı başına dönüm. Sən balacaydın. Baban atana bir qaz 24 almışdı. Mən atana dedim ki, sənə alsın qucağına rolu tutmağı sənə öyrətsin. Razı olmadı. Yenə də sağ olsun Spartak. Zəng elədin, gəldi. Səni aldı qucağına. Mən oturdum arxada. Biz apardı. Bağa. Yolda təslikdə.
Spartanla rastlaştık, üz-üzə gəldik. Atan sürdü, Spartak sürdü. Spartak sürdü, atan sürdü. Şılabama çatanda Spartak keçdi. Atan keçə bilmədi. Sən balaca olardın, yadına gəlməz. Nəsə yadıma gəldi yani. Çor mu belə yadıma gəlir? Amma günah dədəmdə olubdan. Ay ata, öyrət dənə bu maşın sürmək. Niyə yad yalan Spartak mağa maşın sürmək öyrətməlidir? Ay. Belə şey yoxdur. Sənə bu keman bağlı gəlinə gələ işte. Ay, sən Spartaka yad demə. Spartak səni... Ay, əmrəm, çayım. Sağ ol. Tali, kapının ağzındakı maşını mənə almışsan. Hə, Tali. Mənə almışsan maşını. Baş üstə, 10 dənə lahmacun baş üstə göndərirəm. Yaxşı, yaxşı, narahat olma, yaxşı. Yanda, yanda. Zır hazır, zır hazır. Ay, Ceyran xanım. Nə var? Çox xahiş edirəm, mənim bir başa salın görüm. Hə. Mən nə səhv eləmişəm ki, mənim yerimə baş keçici axtarırsınız. Sən, Nərgiz, işə gec gəlib tez gedirsən. Müştərilərlə həddindən artıq kobud rəftar edirsən. Çayavoy verməyən müştəriyə qulluq eləmirsən. Neynəyəcəksən də, əş, rədd elə də bunu də. Bu ya Ceyran xanım, mən elə həmişə el işləmişəm də. Nə oldu elə indi yadınıza düşdü ki, mən el işləmişəm? İndi nə deyirəm, görün mənim yerimə elə bir ofisiyat tapasınız ki, mən çay dəstgahı istəyənə süzmə qatıq da gətirib verdim. Bir imkanlı söhbətimizi elə də. Salam əleyküm. Ay, salam əleyküm. Ay, salam əleyküm. Şəhərin hər yerini yazıb vurmuş, işçi axtarır. Hə. Biz də işləmək istəyirik. Buyur. Hamısı gözəldir. Necədir? Sən mənim ağzımın dadını bilirsən də qismət. Uşaqlığımızda kalbasalar var idi. Onların dadını verir. Hə. Özə sənə bir söz deyim. Bərəkət halal nemətin özün xüsusi malqara kəsim üçün sexi var. Orada xüsusi sanitar qaydalarda kəsilir, qəşək gözəl avadanlıqlarla, müasir avadanlıqlarla da kalbasalar istehsal olunur. Ona görə belə dağıtdın da, qismət. Halal olsun ey sənə, sən heç vaxt seçimində yanılmırsan. Hə? Deyirəm bazı, bəlkə duraq gedək deyilə-gilə. Elçi. Deməli. Özün demədin ki, mən heç vaxt seçimində yanılmıram. Ha? Kalbasanı deyirdim. Nuş olsun. Nə çox bazarlıq eləmsən, ay Nərgiz. Mən də səhərdən səni gözləyirdim ki, bu qız məni alladıb market adı ilə evə gedib yəqin. İnanırsan, əli boş gəlsəydin, səni əvəlli başda cərimələyəcəkdim. Elə düz fikirləşmişsiniz, ay Ceyran xanım. Evə gedirdim ki, yatmaq istəyirdim axı birəz. Evə çatmışdım, elə biz tərəfdə də Xırdalanda təzə megastor açılıqdır. Girdim megastora. İnan məni elə qarşıladılar, elə qarşıladılar. Elə bildim ki, təyyarəyə bilet almışam, oradamsız stüardessadılar. Götürdüm arabanı, özümün nəyə ehtiyacım varsa hamısından aldım, yaxınlaşdım kasaya, məndə də Megastorun gold kartı var. Bütün indirimlərdən yararlandım, sonram da düz gəldim bura. Halal olsun sənə, Nərgiz. Sən də mənim kimi bizim müştərilərimizə Megastordan keyfiyyətli mallar alıb gətirmişsən. Bilirəm. Bax, buna görə də, Nərgiz, bugün əlini vurma. Bugün sənə icazə verirəm. Get kuxniyada ürəyin istəyən qədər yat dincəl. Mən bunları yerbəyər eləyərəm. Sənin yanında yatmaq olar, Ceyran xanım. Niyə? Keçən səfər yatmışam,
götürüb şəkilimi çəkib bütün Instagramı paylaşmışsınız ki, buna nə ad vermək olar? Min bərəkət halal nemət. Megastore mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edəcək. Min bərəkət halal nemət. Megastore mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edir. Heç nə tərgəni çolda bantıqlı, mantıqlı, bərri, bəzəli hədiyəli maşın vardı. Elə şey yox idi, sən gözünü görsən. Talək gözümdən gördüm axı. Ay, bala, yaşdan əlaqədərdir, yəqin qocalırsan, gözün zəifləyir, gözünü görsən. Elə bir şey olsaydı, mən də görərdim, nənə başqa dönürüm. Özə belə şeylər deyirsən. Bax, deli geçdər, gələr beynimi yer ki, o qız qocalıb rəqabətdə mağdusur, sonra mən də psixoloji... Yəni, deliyə bilməsin, bir maşın söhbətini uyandı eləmə. Bir daş axtan, bir daş üstdən. Qardaya bu söhbət, bağlı heybət iş. Özü-özü rəqabətdə uduzdurursan. Tali, gedək həm maşını sürməyə öyrət mənə, həm də gedək rəsmini götürək də baxçıdan olar. Tali! Ara, bəli. Sən dura, atım, sən dura. Ay, sağ ol. Nuş olsun, nuş olsun. Ceyran xala, hə? Bir dənə ideya gəlir mənim ağlıma. De, atam. Deyirəm, bəlkə bu tarikamanı verəsən mənə, gedim Sevdagin qapısının altında oxuyum. Ona sevgimi, ürəyimi onu sübut edeyim də, başa salım onu ki, mən səndən dərəcədə sevirəm. Sənə qurban deyir, Ramiz, amma mənə bax. O gün sən 505 manat verib, 101 dənə qızıl gül bağlatdırıb, aparıb verdin ona. Bəs nəticəsi nə oldu, nə dedi sənə? Cavab vermədi. Dən, deyirik ki... Hə? Sən, mən bu nədirsə pulu sənə sonra xərcləyirsən, çırdan burdan xərcləyirsən. Sabah səndən nə ailə saxlayan olacaq, nə çıxalacaq səndən? Hə də, hə də, hə də. Ceyran, nə baxdın? Baba, baxma, alam maç elə, maç elə qutaraq da baxma. Bax, maç elə, maç elə, maç elə, bəs də. Ceyran xanım, hanı o mənə əvəzimə götürdü afisantlar? Gəlsinlər, qulluq eləsinlər, görün müştəriyə necə qulluq eləyirlər. Alın, ərgiz, gəlin. O, stula zəhmət olmasın. Öldüm, öldüm, havam da çatmır, Allah, bəsdi də. Bəs bayaqdan deyirsən ki, Mətiş, yəqin gözündə problem var da. Mənə danışıram. Ha, yaxşı, aha, aha. Amma sən maşını almışsan. Gördün, Deliya. Mən nə maşını almışam sənə, Deliya? Yox, indi sən dediyində də haqqı var, adam şüfiyə düşür. Hardan maşını almışam, nə maşını almışam? Başa düşmədim. Deliya, mən maşını almışam, dillətdən mən maşını almışam. Maşını alır, Taliyə sənə. Nə maşını deyirsiniz? Maşın, mənə, Taliyə, nə maşını, nə danışırsınız siz? Nə maşını, nə Porsche, nə danışırsınız? Dedim maşını kurək. Əşi, yox, nə maşını, o şey dedim də, o, ət maşını, ət maşını. Ət çəkən maşını, oldu, çıx, çıx ataqdan, çox əsəbləşdim, deyək edək ət çəkən maşını sürək. Bək, qonum qonşu deməzmə, bu tualiyyənin başı teyif gəlib ət çəkən maşını yaşadıq. Eyvə, bax, bunun imkanım, nə bax, ət çəkən maşını sürən vaxtındır mənim. Qapını öyrə qalxı otağı, səndən sonra danışacaq, çox əsəbləşdim, görsən. Onun başı tipdir, sənin də gözün zəif görür, Mətiş. Mən artıq alternativ variantlar fikirləşməliyəm, ya da sizə həkimə aparmalıyam. Buradan bura, o mənə şər atır, sən buradan mənə şər atırsan, qutar, ayıb olsun, çox əsəbləşdim mən. Afisant. Buyurun. Bu nədir, parnik pomidorundan çoban salatı düzəlt gətirmsən. Get, təbii pomidordan mənə çoban salatı düzəlt gətir. Xanım, yan varən təbii pomidor olmuraq. Əşi, Argentinada zatda doludur təbii pomidor. Bura müdürü kimdir? Çağır gəlsin bura. Tez ol, tez çağır bura müdürün gəlsin.
Yaxşı, baş üstə. Zəhra xanım, sizi çağırırlar. Məni. Bu tərəf elə də, də bunu də. Nə var? Dedim ona. Vay, vay, vay elə. Tarif bezini dəyişmək istəyirəm. Apar, uşağı ver elə. Anasına ver, gəl daha, deyil, sən işin var, tez, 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 tez. Aparım, onda verim, pəsli xala dəyişsin. Hə, verim, amma ya. Gəl, gəl, qızım, gəl, gəl, tez, tez, gedək, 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 gedək. Sonra tez gəl. Sürpriz var. Deyil ya, gəl, sürprizim var. Bana elə, mən bunu özüm də dinlə bilmirəm, ya, belə bastıq. Hə, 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 bu bir sək nədir? Hə. Mən fikirləşdim ki, birinci maşın sürməmişdən var, təlim keçək. Hə. Baya düşdüm, tuturulub. Tutdum. Əvvəl evdə maşın sürməyin yolunu öyrədik. Birdən-birə öyrənməmiş, eləməmiş, çıxarıq yola. İraq olsun, İraq olsun, avar yeyirlər, gözümüz bir tərəfə, maşın əzlər. Sən özümüzə sümük də, bu sağalacaq da keçdəyiz. Maşına kraska dəydi, qiyməti batır. Hə, yaxşı, tamam. Hazırsan, indi mən deyənləri eləm. Əvvəl əyağınla tormuzu bas. Bastım. Aha, ha, keçirdik deyə. Keçirdik deyə. Bura tormuzu. Tormuz bırak hadi. Bırak. Korkak olma biraz güvenli ol. Gaz yavaş yavaş bas sür. Ay kız elə maşın sen sakla sakla elə sürmürler. Yavaş. Sür. Sola dön. Sola dön. Sağa dön. Sola dön. Deyil ya sen solunla sağı bilmirsen. Solunla sağa harit eləyə bilmirsen. Ay bala. Ay Talin, nə tərək? Sol bu tərəkdə, deyirsən sola dön, dönürəm. Bu tərəfdə sağdır da. Bu tərəf sağdır. Ha da sağdır. Bu nədir, bu nədir? Sağ. Bu sol. Sol. Ürək hansıra? Sol, hə, bağışlayın. Sola dön. Sür. Əla, əla. İndi rolu vur. Rolu vur, yoldan çıxırsan. Ay deyil ya. Yoldan çıxırsan, qabanın uşaqsan çıxar. Ehtiyatlı sürdən ha. Ay Talin, deyirsən rolu vur, vururam. Uşaqdakı evdə yaxı bizə, yolda deyilik. Nətər mən uşaq ola bilərəm? Hələ, benim yolda, hə, risk işə. Hə, mən deyil. Gel, aman, çəkil o tərəfə. Özür, heç sürmürəm. Diqqətini camiləşdirirsən. Aham, toddadım. Örmən, kor çıxır, çıxır. O məni imalamalıdır, ya, heç kimi inalmamalı. Ona məndən başqa kimsə nəzər salmamalı. Bip-bip, hələyə sənə, Mətiş. Saçlar. Xanım, zəhmət olmasa hesabı gətirərdiniz də. Bir dəqiqə. Oh. Ah. Mən balalarım çox yaxşı işləyirsiniz sizdən. Yerdən göyə qədər razıdım, amma neyniyim Nərgizi işə qaytarmaq məcburiyyətim deyəm. Çünki məni şərliyib işləməyə qoymayacaqdı. Biz də sevinmişik pul qazanacaq. Sizə pul lazımdır? Bəli. Gəlin mənlə gedək. Sizə mən işim düşər. Yaxşı. Bir dənə bunu saxla, gəlin, yer atma. Ala, bax, bu sənindir. Bax, mənim də sənim. Bir də gedəyəm. Gedək. Gedək, ala. Bundan müqayyət olma. Yaxşı. Görəm, mərifətli uşaqlarsınız. Bununla işiniz almasa, alın mənə vizitkamı. Elə işlə tapışırdıraram. İşə sizi götürərlər. Çox sağ ol, çox sağ ol. Gəlin, gəlin.
Ay, Məti, sən niyə bu otağa girirsən qadınam? Sən otağın oradır, belə şey yox. Sən deyiləyə maşını almışsan, hə? Mən niyə deyiləyə maşını alıram? Ay, Mətiş qadınlarım, mən maşını alsam elə birinci sənə alaram da. Sən evin birinci xanımsan, birinci gəlinsən. Sən dura-dura, mən deyiləyə, mən evin kişisiyəm, mən dəlxoyam, özü üstünlüyü sənə verirəm. Bax, adi, səhər-səhər mən mətbəxə girəndə ikiniz də otursun, nə deyirsin? Sabahın xeyr, talih, sabahın xeyr, talih. Mən nə deyirəm, aqibətiniz xeyr, aqibətiniz deyəndə hörmət əlaməti olaraq sizlə, bizlə sənə nəzər tuturam. Mətiş, qutar ya bu deyiləyə söhbətini. Talih, mən gördüm, axı ki, sən ona maşını sürməyə öyrədirsən. Mən otaqda maşını sürdüm, yoxsa İqruşka... Ha, başı yedikdən, başı qaçıb, mən onun başını anlatmaq üçün İqruşka ilə zatından başını anladıram. Dün maşını alsam, sağlayacağım, İqruşkanı olan lazım. Özünü görmüşsən son vaxtlar, o cümə deyir ki, Talih, hamamda, çiməndə, o vannada üzdürməyə ma sarı balici ördək İqruşkalarından al. Görürsən, başı yedikdən. Ay, onu deyilə deməmişdi, onu Sevda demişdi. Sevda dedi, görsən Sevdanın da baş gedib də, o qədər deliyərinə oturub durur ki, yazıq Sevda, gül kimi ağıllı, kamallı qız deliyərinə oturub durmaqdan baş gedib. Mən sən nə gördüm, sən ona deyirdim, sağa bur, sola bur. Ayda, ayda, get otağa gəlim, söz deyəcəm. Talib. Söz deyirəm, mən sən, mən evin kişisiyəm, mən sən söz deyirəm. Deliyə, eşdirsən. Hazırsan. Hə, Talih. Bir şey deyim. Getdiyimiz evdə uşaq var, qonaq getdiyimiz evdə. Hə, ay Talih, uşaq var ya, amma bilmirəm ona nə hədiyə alaq. Hədiyə mən almışam. Leylə uşaq bezlər, nətərdir? Özdə yer istesalımızdır. Yəni, bütün başqa bezlərdən fərqi bir sən nədədir? Yüksək hopturma, hava kesilmə və sızmaya qarşı davamlı olmasındadır. Uşağın bədənlə rahatlıqla oturur və uşağın hərəkət etməyinə rahat şərait yaradır. Ay, nə yaxşı, Talib. Bunun qiyməti neçəyədir? Qiymətəsində sərfəldir, amma qonaqlıqda deyərik ki, mən almışam da, mən öz qazancımla almışam, ona görə istəyirəm, vurğulayam. Ki, elə deyin deməz, amma mən deyəcəm ki, mən almışam. Talib dayı salıb. Hə, yaxşı, Talib, əla hədiyədir, götür, getdik. Halal olsun sənə. Yo, mən qazanıram, söyləməliyəm, ay, mən kişi qazandığını xəşləməlidir, oturub arvad əlinə baxmayacaq. Xalam nəvəsini gələcək, bu leylək bezini mən hara alıb qoymuşam, hələ də tapa bilmirəm. Şiş, bütün ev axtardım, ey. Belə şey yox deyək qismət, evdə iki xanımın ola, yeməyə görə qaynının qapısı eləsən. Qaynım da ki, mən qoğamı salatdan başqa bir şey qoymuruyum. Aya, Talih, xanımlara əziyyət verməyə ehtiyac yoxdur. Bu de, Dardanel balıqları. Əgər, baxım, hə? Qardaş türkədə istehsal olunur. Özü sən mənim kimi ağız dadını bilirsən də, həm zeytun yağından var, həm günəbaxan yağı ilə. Qismət Türkiyədə olanda bu balıqlardan yemişdim. Dənizdən tutulan kimi diri halda dondurulur, qablaşdırılanda təbii ingredientləri qorunur. Özdə həm diyetikdir, insan orqanizmində də xolesterin azaldır. Mən bunu dad eləyim. Ay, Qismət, sən bunu hardan alırsan belə? Şəhərin bütün marketlərində satılır. Özdə az yaşlıların həm görmə qabiliyyətinə, həm zehninə çox fayda aldı. Qismət, mənə bir salvan verir. Hə, bir de. Buyur. Nəyə səksən? Bunu deyəcəm. Bunu belə saxlayam. Təşəkkür edirəm. Sufran qol olsun, mən getdim. Talib, bəsmə. Sən evdəsən, mən qonağam. Adam qonağı verdi, yeməyə söhbətini eləməz qismət. Bir də sən bilirsən də, bütün marketlərdə var. Alarsan. Hafizənə də xeyirdir. Nurşican.
Min bərəkət halal nemət. Megastor mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edəcək. Min bərəkət halal nemət. Megastor mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edir. Gəl, qardaşım, gəl, gəl, gəl. Deməli, dərdindən dəli divanı olduğum xanın evi baburadı. Bir dənə oradan yanandan bir şey dıngıldadın, mən də onun üçün mahnı oxuyum da, nə olar? Ay, yox, bacarmıq axı, biz necə eləyək? Allah, demirəm ki, profesional bir şey çal. Yəni ki, mən yalandan dıngıldad da, bir dənə... Ki, mənə bax, bir dənə do mahur verir mənə. Əvvət, tarım, bəlkə tarım. Do mahur verir, do mahur. Gördürüz, mən kəmal çalıq Şaşam çağır, gözlərim axır Talih mənə evdə qutab pişirtdirir. Çöldə nə bayaqki maşın yoxdur, nə Talih, nə deli. 100% Talih maşını deli alıb. Ax, Talih, əgər elə olsa vara, sənin hər qoşudan biraz-biraz əmdiyin südü gilə-gilə burnundan gətirəcəm. Diyan, Talih, diyan. Mədiş qapının ağzında post qırva edilir. İki arvad alma, həndə bir şey pisdən, xoşma gəlmir də bu variantları. Onda necə eləyək, Talih, neyniyək? Neyniyək? Vaqil Əsadov demiş, alternativ yollardan istifadə edək. Sür getdik, o tərəfə baxma. Baxmadan sür getdik. Təkəl! Talih! Aa, aa! Başlı mı? Niyə almışlar başlı? Güləndəm xanım, o arabalardan 50 dənə də təfşirin, Xırdalandakı megastora aparsınlar, müştərilər rahat alış-veriş eləsinlər. Başsa qismət müəllim, bir dolar sizdən bir xahiş eləyim. Maaş? Xeyr, ay qismət müəllim. De, onda de. Qismət müəllim, biz qonşuyuq da, hə? Hə. Olur ki, siz hər gün işə gələndə məni də götürüb gələsiniz. Güləndəm xanım, əgər siz o maşına bir dəfə minsəniz, sonra çətisiz o maşından düşəsiniz. Gedin işinizlə məşğul olun. İctimai nəqliyyat xarəşo. Bacı da vızab atmırsa, zəng edirsə, deməli nəsə bir problem var. Gülandam xanım, işinizlə məşğul olun, xarəşo. Bacımın da problemləri imkan vermir, bir şəxsi həyatımı qurum. Hə, bacı? İçmişəm çaxır, gözlərim axır. İçmişəm çaxır, gözlərim axır. Mən baxan yara,
gör kimlər baxır. Mən baxan yarə, gör kimlər baxır. Mən baxan yarə, gör kimlər baxır. Mən baxan yarə, gör kimlər baxır. Ay bico bico can, bico bico, ay bico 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 can. Bico bico can, bico bico, ay bico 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 can. Mən baxan yarə, gör kimlər baxır. Mən baxan yarə, gör kimlər baxır. Hadi başa düşdük də, başa düşdük də. Ağlama. Ağlama deyirəm sən. Ay, bilirəm, mən sənə ana əvəziyəm. Bilirəm, bilirəm. Yaxşı, gəlirəm, narahat olma. Gəlirəm, gəlirəm. Gülandan xanım, zəhmət olsa gəlin bura. Bu yezinə də imkan vermir ki, bizə gün bazıma görə darıxım. Məli, nədə yolda düşünməyə çağırmısınız? Gülandan xanım. Saat neçədir, iş vaxtı ələm qutarmayıbdır. O vaxt işi qoyub hara gedirsiniz? Buyur, bunu da aparıb mühasibətdə o verərsən. İmkan ver, keçək də. Dərdə bax, ey dərdə. Sevda, bu mahnı sənin üçün həsr eləmişəm. Ölürəm sənin dərdindən dəli divanəyəm, nə olar? İnan mənə. Sözlərimə inan, Sevda. Vah! Heç ayıq vaxtı mən sənin yadına düşmürdüm. İndi piyano olmuşsan de, mən sənin yadına indi düşmüşəm. Elə ayıq vaxtı düşərdim de. Sevda, piyano deyirəm, mən içməmişəm. Nə piyano? Mahnın sözləridir bu. Bayaqdan deyirsən ki, işmişəm çaxır, belə mənim gözlərim axır. Dur, sən nə qədər piyansan ki, bayaq dediyim söz vardı, indi dedin, onu o dəqiqədə yadığına çıxar. Sevda mahnının sözləridir bu. Mahnıdan bu sözlər, mən içməmişəm, piyano deyirəm, ölürəm sənin dərdindən, dəli divanəm, nə olar? Mənim bir dənə sözümə inan evlənək, bu dəqiqə evlənək. Nə bax, bilirsən nə var? Butulka yoldaşların var, ey. Onları da götür. Buradan elə get ki, gözüm səni görməsin. Ha vaxt bu piyanus qalıqdan, bu alkoqoliklikdən əl çəkəsən, eysən. Onda gələsən, qəşək belə mən də sağ ustub ustub hədir, sana ərə gələcəm. Amma belə piyanuska çiyəmə getir. Tər gidəsən, işgini sağa gələcəm. Gözlərim axır. Mən baxan yarə, gör kimlər baxır. Sevda. Nə var? Sevirəm səni. Mən baxan yarə, gör kimlər baxır. Mən baxan... Mən başım şişib mənim, belə şey yoxdur. İki dənə aldıq gətdik ki, biraz stresdən çıxıq, stresdən düşürəm mən hər gün. Düşəcəksən, stresə düşəcəksən. Sən bu maşını iki dənə alıbsansa, niyə birinə deyirsən, o birisə deymirsən? İki dənə maşın yoxdur, bir dənə maşın var. Ay, bax, bu nədir, bax, bu nədir, bax, bu nədir? Maşınımdır, ben verirəm, verirəm. Bax, bu nədir, bax? Deyirəm, mən iki maşın almışam. Bir maşının açarı çıxıb, belə şey yoxdur, məcəş bağışda açar, biraz göz oldu, buyur. Necəl, bax, belə eləyəndə mənə var, bax. Hoppa! Tali, mənə maşını almışsan? Alıbdı, hə, alıbdı, sağ sağ ol. Bu qədər vaxtı qardaşıma deyirdim, mənə maşını almırdı. Amma sən aldın, təyin olsun, mübarəkdir. Yox, mən ürəkliyəm, qismət daşdır. Qismət, çıx, get mənim öyümdən, eşiyimdən, aləmlə, uşaqımla razı olun. Xoşda gəldi, get nə eləşin. Test edelim, o tarafa geç. Tali. Hadi.
İndi mən bundan sonra öz maşımı rahat rahat sürə bilərəm də. Əlbəttə, rahat. Daha əzər çəkəcək də bu məndən. Gəl, yanımda oturum. Əlbəttə, mənim maşınsın, nə öyrədərsən? Öyrədər, niyə öyrədər? Mən birinci sırada mənəm, sən sıravı gözlə. Yo, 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 bir dəqiqə, belə səhv keçsin, səhv keçsin. Məndən narazılığınız var. Yox. Mən nətərdir kişiyəm, nətər ailə başçısı. Əla. Çox hər şey yaxşıdır. Xoşbəxtsiniz mənlə. Çox. Nə olar, qurban olun. Bir-birinizlə yola gedin, mən də xoşbəxt olmayan. Siz bu evə gələndən konkret rahatsızlığım tutub. Gecəm gecə deyil, gündüzüm gündüzüm. Söz vermirəm, xoşbəxt baxarıq da. Bir rahat oturaq, televizora baxaq. Bugünlük baxaq. Qardaş. Nə oldu, sizin heç birinizin ağına bir düzəlməli mahnı gəlmədi bu sevdə üçün oxu ya? Yox, biz musiqiçi deyilik axı, biz birinci dəfə deyə bilər götürmüşük yəni bizə. Yoxsa xoşbəxtə gəlir. Ayana, ayana, hardasan ayana? Hamıda bacı ana əvəzidir, məndə tərsinə qardaş. Ramir, bunlar kimdir? Muzqantlardır, gətmişəm sevdanın ürəyin qazanmaq üçün mahnı fikirləşirik. Ələk, o mahnı fikirləşənə kimi bir dənə ana muqamı. Heç də bilməyəm, birinci əvədir. Fikir edin, bunu götürmüşəm belə. Ayə, pul problem də öyle. Hadi, hadi, ha. Dur, Seycaf. Senin kucağında ben büyüyüp boyasmışam. Senin kucağında ben büyüyüp boyasmışam. Sen yuxusuz mən isə mışıl mışıl yatmışam. Sen yuxusuz mən isə mışıl mışıl yatmışam. Ay mənim göyçəy anam, mənim ağ bir çay anam. Ay mənim göyçəy anam, mənim ağ bir çay anam. Ay mənim göyçəy anam, mənim ağ bir çay anam. Ay mənim göyçəy anam, mənim ağ bir çay anam. Dəlini dağılandırır. Ay mənim göyçəy anam, mənim ağ bir çay anam. Ay mənim göyçəy anam, mənim ağ bir çay anam. Ay mənim göyçəy anam, mənim ağ bir çay anam. Ay mənim göyçəy anam, mənim ağ bir çay anam. Ay mənim göyçəy anam, mənim ağ bir çay anam. Ay mənim göyçəy anam, mənim ağ bir çay anam. Ay ver əlini ağlamasın sən Allah bunun bu şəkili. Bura bax. Atlasa elə bil pükvəli vatacı qarvadı quyuya. Lazım deyil. Biz işləmək istəyirik. Hə. Sən keçin belə qoş. Neyin ədi? Adam ona gülgülmə məni tutub özü bütün. Ala, baba, baba, maç, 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 maç. Ceyran hanım, hanı o mənim əvəzimə işə götürdüyün absantda. İndi gəlsinlər, onlarla qalın. Hətta bəsdir. Biz xəstəliyə çıxılmışıq. Dələ, dələ, dələ. Gədim onu acılayım. Delia. Baba, bilirsən nə var? Götür bak, musiqi. Sən biraz problemlisən, biraz yox olmaz axı belə şey. Sən sakitsən. Bak, adı Polo. Tuxta bir iki qaflı maşın verdi, sakit durursun. Mən istəyirsən Porsche ilə sıstıranmıram. Ora baxın, elçin şəkil çəkin. Min bərəkət halal nemət. Megastor mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı bitdi.